Almatada icazəsiz miting keçirilir. Mitingə toplaşan 500-ə yaxın insan Qazaxıstanda yanvar hadisələrinin ədalətli araşdırılmasını tələb edir. Həmçinin siyasi tələblər irəli sürürlər. Onların bəzilərinin üzərində yanvar hadisələri zamanı həlak olanların plakatları və fotoşəkilləri var. Plakatlarda həlak olanların adları da yazılıb. Miting dua və fəalların çıxışı ilə başlayıb. İştirakçılar həmçinin hakimiyyəti yanvar ixtişaşları zamanı qanunsuz həbs edilmiş vətəndaşları azad etməyə çağırırlar. Etirazçılar həmçinin bu hadisələrin ədalətli araşdırılmasını tələb edir və işgəncələrə qarşı olduqlarını bildirirlər. Ana gelmedi. Tehlikeli bir şey yoktur.